Salam dəyərli izləyicilər, hər birinizin hər vaxtınız xeyir, hər birinizi xoş gördük. Bugün 18 aprel 2026-cı il. Bərdə rayonu Mustafa kəndində belə bir fermamız çıxdı satışa. Gördüyünüz kimi 120 hektar torpaq içində bütün hər bir avadanlığı da var, hər şeyi var. Bax ot çardağıdır, hamısını çəkib su da başının üstündə. Dəyərli izləyicilərimiz, gözəl qardaşlar. Müəllimin əlaqə nömrəsini orada qeyd eləyəcəyik. Elə ilk başdan müəllimin nömrəsini deyirik. Qeyd eləyin. Yəni videonun sonunda yox. Videonun sonuna baxanda qardaşlar bəziləri orada bilmir. Deməli, müəllimin əlaqə nömrəsi 050 978 31 51 nömrə ilə əlaqə saxlayırsınız. Fermalarda hamısını göstərəcəyik. Ora ambardır, hava açıq olan yer. Ambarıdır, bax o açıq olan yer. Tövlələr də bax buradadır. Çəninə qədər hər şey var. İçərini də çəkəcəyik. Bütün gözəl şəraitlə. Buyurub baxa bilərsiniz. Qiymət barədə müəllimin özü ilə danışarsınız. Qiyməti burada deyilməyəcək. Ona görə heç deyilməyəcək. Yəni müəllim bunu real satır birbaşa. Deməli gözəl qardaşlar. İşığı zaten hamısı var gördüyünüz kimi. Bu neçə neçəyədir bilmirsən? Neçə heyvan bağlanır bura? Bir dənə yəni iki ad elə 96 baş. Bütün 96 baş mallıqdır. Yəqin ki suyu elə kalotla verirsiniz da. Yemin suyu kalotla, orta ilə yəqin ki araba işləyir. Aha. Gözəl, işığı var. Su içməli suyu zad nətər? Aha. Gözəl. Qoyun o birisiləri də göstərəcəyik. Hamısına baxın. Yerdəki betondur, dəyərli izləyicilərimiz. Necə? Kafer. Gördüyünüz kimi. Hamısını çəkib göstərəcəyik. Deməli, sırf bax bu çardaqlar mal üçündür. Yəni kim istəsə qoyun da eləyə bilər də. Yəni o baxır ki, sizin öz fikrinizə. Hal-hazırda